Artıq bir neçə gündür ölkəni şoka salan məlum dəhşətli cinayət hadisəsi ilə bağlı müzakirələr bitmək bilmir. 25 yaşlı Əhməd Əhmədovun törətdiyi qanlı faciədən sonra indi də əsas fikirlər yönəlib onların ailəsinin milyonluq mülklərinə. Bəzi ekspertlər deyir ki, Əhməd ailə mülklərindən tamamilə məhrum edilə və həmin mülklər dövlətin vərəsəsinə keçə bilər. Doğru Xəbər Azərbaycan xəbər verir ki, verilişdə qonaq olan Aydın Xan Əbilov isə daha bir qəribə fikir söyləyib. Biz şübhələnə bilərik ki, bu qovum əqrabadan kimlərsə idealdır o var dövlətə. Bu Əhmədlə birləşiblər, Əhmədin beynini doldurublar ki, Əhməd, sən get bu işi gör, eyb yox. Səni tutarlar, sonra biz o puldan istifadə edib səni buraxdırarıq və şərik olarıq var dövlətə. Biz belə bir iddia verə bilərik. Məhkəmə qərar çıxarmalıdır ki, bütün mülk dövlətin hesabına keçirilsin deyə Aydın Xan Əbilov bildirib.